tek monospektakl oynamak istəyirəm. Bir arzuların yerini yetməmiş, həyatda uğur kazanıp itirmiş bir şəxsin həyatını oynamak istəyirəm. İtmiş bir sevginin məcərasını oynamak istəyirəm. Millətimin tarixine ait tamaşa oynamak istəyirəm. Onun arzuları çok idi. Çok büyük arzularla yaşayırdı. İstedim körelmeyeyim ama Telman, hamını güldüren Telman, hamını ağlattı. Yüreğden ağlattı hamını. Ben onunla görüşen de öz derdimi unuturdum. Her de bana sual verirler ki ailem, o neden gitti? Yaxı sap sağlam oğlan idi. Neden? Dedim ki, onu görəndə hamımız dərdimizi unuturduq. Hardan bilək onun dərdi nədir? Harası ağrıyır. Bilseydi ki, harası ağrıyır. Gedib yenə təkid edirdi. Ay həkimə, gidək. Ay Telman, gidək həkimə, gidək. Adi onun dişi hərdən deyirdi. Ay Telman, dişlərini niyə düzəlmirsən? O nəsə bir dənə iğnədən elə bil qorxardı. İğnə vurulmağından, həkimə getməyindən qorxardı. Onun bir tane derdi ile diş derdi. Hemşe elini tutardı böyle. Düzelteceğim, düzelteceğim. Onun kızı da okudu, büyüyü boya başa çattı. Geldi, üniversite, üniversitede girdi. Diş hekim oldu. Dedim Mati Erman, kızın da artık diş hekimiydi. Hiç olmasa kızına düzelt. Diyesen ümidim ona, ümidim ona. Hele böyle diye diye ta ömrünün aklına çıkmak böyle oldu. Telman adı gözəli bu dünyaya özü demişken Stalin öldürüp gelmişti. Yani 1953-cü ildə düz 57 ildən sonra, yani 2010-cu ilin aprel ayının ortalarında o bu dünyadan köçdü. Aslında kısa bir ömür yaşadı bir insan için ama bir aktör kimi özünü göstərə və sevdirə bildi. Bizden arxada yalnız əməllərimiz kalır. O öləndə hətta qəbrqazan belə olduqca kədərlənmişdi. Bəlkə ilk dəfə idi ki insanlar kədərlənmək xatirinə özlərini göstərmək üçün gözlərindən yaş axıtmamışdılar. Balakəndə anadan olan Telman Adgözəlov hələ orta məktəbdə oxuyarkən aktyorluq kurslarında iştirak edib. Bu həvəsini peşəkar səviyyəyə çatdırmaq üçün Mədəniyyət və Gənc Sənət Universitetinə daxil olur. 25 yaşından Akademik Milli Dram Teatrına gələn aktyor həyatını bu sənət ocağına bağlayır. O Vaqif, Bəxtsiz Cavan, Şəhərin Yay Günləri, Mahnı Dağlarda Qaldı kimi səhnə əsərlərində, Yaşıl Yenəkli Adam, Nigarancılıq, Oradan Buradan, Evləri Köndələn Yar və digər televiziya tamaşalarında, eləcə də bir çox filmlərdə maraqlı obrazların ifaçısı olub. Lakin hələ məhz Telman Adgözəlov üçün hazırlanacaq tamaşalar qarşıdaydı. Onun ölümü qəfil oldu. Bütün ölkəni, insanları sarsıtdı bu xəbər. Bu xəbəri eşidən hər bir insanın ilk gəlməsi heyf ondan olmuşdu. Yadımdadır. Bütün radio və televiziyalar əhali ilə canlı bağlantıya qoşulmuşdu. Ən dəyərli əşyasını qəfil itirən kasıb insana oxşuyurduq hər birimiz. O bütün ciblərini axtarır, əlində qalan son 2-3 ən qiymətli malını itirdiyi üçün özünü bağışlamır. Bu, xalqın reaksiyası idi. Sənət dostlarının göynərtisi isə hələ də onları qəhərləndirəcək qədər ağrılıdı. Telman dəlicəsinə Azərbaycan, öz vətənini sevən, vətənpərvər bir insan idi. Telmanı itirməklə mənə elə gəlir ki, azdırama nikbinliyini itirdi. Mənə elə gəlir ki, aktyorların arasında bir süslük yaranıb, hələ biz onun yoxluğunu hiss eləmirik. Telman adam heç vaxt yataqda təsəvvür eləmirdi, xəstəxanada təsəvvür eləmirdi. Çünki həmişə deyimdir ki, ayaq üstə olub. Nazım Hikmətin maraqlı bir şeiri var, bir bənd. Deyir ki, aktyor üçün, məhz aktyor üçün yazıb. Və mən bu böyük sözlərin hamısını indi dərk edirəm ki, çoxu Telmana aidmiş. Deyir ki, xəstə oldun, gəldin. Yəni, tamaşa teatr. Xəstə oldun, gəldin. Xəstən oldu, gəldin. Ölün oldu, gəldin. Öldün, bəklədik. Yəni, bilmirəm, bu təbii hamıya şok idi. Ona görə də indiyə kimi hamı gözləyir. İndiyə kimi, yəni, %100 çatmır. O, bəzən deyirlər, əvəz olmaz adamlar yoxdur, var amma. Heç kim əvəz eləyə bilməz onu. Telmanın məndə bir balıcı şəkli var, mən onu hücrəyə qoymuşam. Yəni, dünəndə, hər dəfə o hücrəni açıram, nəsə götürəm oradan, onun şəkli var. Nasıl özündən asılı olmayaraq, mən ona deyirəm ki, sənə ölüm yaraşmır. Heç kim bu ölümə inana bilmirdi ona görə ki, elə indicə ayrılmışdılar ondan. Sağ salamat qoyub getmişdilər. Bir həftə, bir gün, bir saat əvvəl danışıb ayrıldıqları insanı. Hamı onu son dəfə necə gördüyünü xatırlamağa çalışırdı. Axırıncı dəfə Telmanı aprel ayının 9-unda toyda görmüşəm. Telmanın özünə məxsus
xüsusiyyəti var idi. Yəni, istər toy olsun, ya başqa bir məclislər olsun. O bir yerdə oturan insan deyildi. Daim insan, stolların arxasınca gəzirdi, hər bir insanın öz dili ilə dindirirdi. O toyda o qədər oynadıq, şəxsən mən özüm Telmanla o qədər oynadım ki. Gözləyəmizmi ki, aprelin 9-u və mayın 13-ü? Heç zaman. Belə bir müsahibə verəcəyiz. Heç zaman mən ağlıma da gətirməzdim ki, aprel ayın 9-u mənim onunla son görüşümdür. Və heç zaman inanmazdım ki, may ayının 23-ü onun ölümündən 40 gün keçəcək. Heç zaman mən bunu ağlıma... Düzdür, biz daimi deyilik. Hamı bilir ki, insan dünyaya əbədi gəlmir. Biz bir gün bu dünyadan köçəsiyik. Amma mən heç zaman bu ölümdən barışa bilmirəm. Allahım məni bağışlasın. Axırıncı dəfə bizim iş yoldaşımızın, evladının toyu idi aprelin 9-unda. Hamımız deyə gülə orada görüşdük. Telmanı laf başda gördüm. Deyə gülə, oynaya, hamilə zarafataşa, zarafataşa. Məni görəndə xüsusi zarafata vardı onun. Mənə söz verildi. Mən də istər istəməz dedim, yox, Telman danışmasa mən danışamayacağım. Söz ona verdim. İndi o onun gəlməmək boşluğunu daha çox hiss eləyirik. Niyə görə o teatra girəndə onda bir şakəri vardı özünün. Heç vaxt birbaşa adamın adıyla müraciət eləmirdi. Məsələn, hər kəsin öz belə kod adı var idi, elə bil. Məsələn, içəri girirdi, məsələn, tutaq ki, bizim Mirza Ağayev aktorumuz var. Of, dostum, qərdişim, o ləhcəsini o cür danışırdı. Sonra Məzahir Cəlilov vardı, ona görə Məzahir sən salam əvəzin elədir, qərib adamsan. Ya Elxan Qulyev, ona Qrinya deyirdi. Rafaeli gördü, o Karfagen, sonra bir mətləb var məsələn, yəni mətləb Abdullayev, məsələn, Zdravstvuyte, Pajalusta, Kagdela, yəni o rusca biraz onun danışmağını biraz yansılayırdı. Mənə həmişə salam, qabaqlayırdı, salışırdı birbirimizi kim axsaqqal tez deyəcək birbirine. İçəri gələn axsaqqal salam, həmişə ya mən ona deyirdim, zəng olanda açmamış birinci sözüm axsaqqal salam, ya mən deyirdim, yo deyirdi. Axırıncı dəfədə mən qabaqladım və sonra dedim, Aqsaqqal salam adı qaydı, ət Aqsaqqal asılışıb oynadım. Belə yəni, Aqsaqqal da varsam 5 dərtəm mənasında. Axırıncı dəfədə o gün gördük, o 1 gün əvvəl, elə bil, da 2 sayılırdı, yəni elə bil səhər-səhər gəldi, görüşdük, sonra bir gün görmədik, gün yarım görmədik. 24 saat qabaq mən ona zəng elədim ki, ona xahiş elədim ki, bir nəfər yana getmək lazımdır, vəzifəli bir adamı yana, bir işi xahiş eləmək üçün. O da mənə zarafatla dedi ki, atanşik, mənə həmişə atanşik deyirdi o. Çünki bizim birgə belə rollarımız olubdur, tamışalarımızda olmuşuq. Dedi ki, atanşik, özün get də, sənə onsa dayı lazım deyil, həmişə belə deyirdi. Özün dayısan da özün üçün belə. Mən dedim ki, yox, etelim, onu tanırım, qurban olun, gedək də. Dedi, hə, dedi, sənə görə hər şey eləyərəm. Belə bir söz dedi mənə. Danışdıq, səhərsi gün biz, elə bil ki, ondan 2 gün sonra biz görüşməli idik. Yəni, o adamın yanına getməli idik və belə. Son söhbətimiz, mən bir yazım vardı, böyük çıxması. Mən növbəti istəyirik, arzuluyuruq inşallah, belə bir qrotesk komediya vardı. Onu oxumuşdu, vermişdim onu oxumuşdu. Mən hətta ürək ağrısını eşitdim ki, Aysel, həmin gün göz yaşları üçün dedi ki, axşam dedi, ondan oxuyurdu bizə və bizə deyil, gülməli yerlərini oxuyurdu, keçirdi gülməli və axırıncı söhbətimiz ona nə oldu ki, dedi, həm deyilə xoşuma gəlib, adam imkan olab bütün rolları öz oynayır. Dərhal iki rol istədi ki, onlar bir-birinə görüşmürlər. Biri, məsələn, birinci hissədədi, o biri ikinci hissədə. Özün yaxşı istəyirdi, axşam da gəldi evə. Haradan gəldi? Axşam çəkilişi var idi, çəkilişdən gəldi haradasa. Onun yarısı ona işləmiş, öyle gəldi. Mən biraz git gəldim asa 11-də. Gəldim, nəyə iş, söhbət sad elədi biraz mənlə. Nə söhbət elədiniz? Mənə maraqlıdır. Söhbət elədiyiniz, o qayıt ki, mən özünə tərs edirsən, o mənlə soruşdu. Deyir, özünə tərs edirsən, xəstəliniz adı yoxdur, mən deyir. Mən deyirəm, yox, yoxdur. Mən tez soruşurdu. Deyir, xəstəliniz adı yoxdur, aparım məhkəmə, yoxladım elə. Niyə? Mənim soruşdan arahat oldum. Mən də həmişə dedim bu şəxsə də, mənə dəqiqə başı nəyə soruşsan. Qazi isə ata ol, sən də biləsən. Deyir, narahat olam sənə gələ. O deyir, soruşdu. Mən də elə adi gündə getdim, yorğundum, biraz tez yatmışdım.
şey birden olmuştu. Ailesiyle danışıp gülen insan yatmak için öz otağına çekilir. Ebediyet kapısının kenarında dayanan aktör anbaan ölüme yakınlaştığını bilmirdi. Ben evdeydim, yatmıştım. Yatmıştım, bir de gördüm ses gelir. Hardasa üç eşlenmiş, üç radeleriydi. Anamla bacımın sesi gelir. Gettim, gördüm zaten vəziyyəti yaxşıdır. Biz de bilmedik nədir. Elə bildik boğazı nəsə tıxınıb, nəsə xırıldı, nəsə. Bir tez görür, 103-ə zəng vurdum. Oradan da geldiler. Geldi, birinci həkim geldi, baxdı nəsə, təzyiqin zadı yoxlayırdı. Gördüm nəsə yaxşı başı çıxmır. Zəng elədim, tez ikinci geldi. İkinci həkim geldi, artıq onun sifətinə baxanda başa düşdüm, bir nəsə vəziyyət yaxşıdır. Elektroşok elədi bir dənə. Gördü, özünə gəlmir. Dün bir dənə deyilə. Bir dəfə deyilədi, xeyri olmadı. Deyilə, xeyri yoxdur artıq. Adam inanmaq istəyirəm. Dün bir dənə deyilə. Üçüncün deyilədi, xeyri olmadı. Dedi ki, yoxa keçinibdir, xeyri yoxdur. Dün bir dənə de adrenalin vurur əyinə. Dün yoxa keçinib, xeyri yoxdur. Dün sənə nə gedir, vur da bir dənə de. Bir dənə de adrenalin vurur əyinə. Vurdu, xeyri olmadı. Artıq infarkt olmuşdu, yuxuda infarkt olmuşdu. Biz də bilmirdik nədir. Diri nəsə, ürəyə dayanıb nəsə. Mənzərə heç vaxt unutmadım. Fevral ayındakı onun boynu, onurğası ağrıyırdı. Ondan onu yoxladılar. Fevral ayında təqribən kardiyograma çəkmişdilər və orada heç bir şey göstərməmişdi kardiyogram. Tam sağlam göstərdi. Vəfatına arası bir ay əvvəl, bir ay yarım əvvəl bir narahat edirdi onu. Sıxı bir iki dəfə tutması olub onunla bağlı. Burada iğnələr zat yazmışlar buna. Bir müalicə aldı. Dedilər ki, bu iğnən bu belində duz vardı, ərməlidir, Astraxanda tutur, ona görə sıxırsın. Bu da ona müalicə aldılar. Bir həftə iğnə zat vurdurdu. Ondan sonra biraz normallaşmışdı, düzəlmişdi. Görünür Astraxanda duz deyilmiş. Həddindən artıq hazır cavab insanıdır, həddindən artıq şən insanıdır. Kimin ağlına gələrdi ki, bu insanın içi sən demə qaynıyır, sən demə bu ölümə hazırlaşır, bunun beyni ölümə hazırlaşır, kimin ağlına gələrdi? Yəni o, heç zaman bunu bir uzə verməyib. Görün, bu insanın böyüklüyü nə qədərdir ki, elə bil bu insan dünyada əbədidir. İnsanların bu qədər dəyişməsinə mi? Artıq, bilirsiniz, yəni, ağla qaranın artıq bu cəmiyyətdə fərqi, mən deyərdim ki, yox dərəcəsində olub. Nə ağ bilinir, nə qara. Yəni, bax buna, həmişə o danışırdı bunu ürəyində. Bir üsyan var idi içində. Üsyan var idi, deyirəm də təlatümlü idi o insan. Mənim biraz səhhətdə problemim var. Həmişə mənə deyərdi, görəndə həmişə, Əskərov, yaxşısan, maşallah yaxşısan, əla, əla, bax belə ol, belə ol, əla, sağ ol, bax əla, belə səni yaxşı gördüm. Mənə ürəyi dirək verir. Belə bir deyim vardı, həkimin yanına bir nəfər xəstə gəlir, ürəyi ağrıyır. Həkim də ona deyir ki, mən özümdə olmamışam, yeni bir aktyor gəlib bizim şəhərə, qastrola. Bir aktyor gəlib, o, mən bütün xəstələrimi onun konsertlərinə göndərirəm. Və onlar orada o qədər ürəkdən gülürlər, çoxu sağalırlar. Sənin üçün də resept yazım, ged onun konsertinə. O da baxır, deyir ki, yazma resepti, həmin o aktyor mənəm. Yəni, mən Telmanı görəndə həmişə neçin o əhvalat yadıma düşür. Fevral ilə mart ayları idi. Telmanı qəmgin gördüm, biraz sınıxan gördüm. Ürək eləyib deyə bilmədim, ay Telman, sənə nə olub? Niyə sınıxmısan? Bəsti xanım Cəfərova, o mənə belə bir söz dedi. Dedi, bilirsən, Telmanın ölümü bizi iki qat niyə yandırdı? Ona görə ki, elə bil ki, bizim nəslə yaxın idi. Elə bil, ölümün o xofu, o yeli bizim üzümüzə dəydi. Nəfəsi, ölümün nəfəsi bizim üzümüzə dəydi. Bəlkə də elə bax buna görə bu bizi sirkələdi, biraz qorxutdu. Amma həyatda heç nə səbəbsiz baş vermir. Telman adı Gözəlov nə qədər cavan və qayğısız görünsə də 57 yaş axlamışdı. Orqanizm artıq istər-istəməz dincəlmək istəyirdi. Dedim, Telman, sən bizdən çox yaşayacaqsan, sənin nə yaşın var, belə deyirdi. Məndən 10 yaş böyüdü, deməli, o yox, 5 yaş. Mənim, bizim ikimizin də ad günümüz elə bil bir günə düşürdü, bir gün fərqimiz vardı. İyulun 16-sı mən idim, İyulun 17-si o. Hər il bir-birimizi təbrik eləyərdik. Hər il öz ad günündə körələrdi. Telman, niyə körmüsən? Yox,
Bir ilde biri ciddi. Hey, yaş gedir ya, yaşıyorum. Mən biləni biraz ailədə problemləri var idi. O da nə ilə ibarət idi? Bir qızını işlə təmin eləmək istəyirdi. Çox təəssüflər olsun ki, uşaqlarını evləndirə bilmədi. Yəni bu qayğılar idi. Bunları görə bilmədi. Hər bir valideyn kimi o da istəyərdi ki, evladlarının toy şənliyində əl qol açıb oynasın. Bunları görə bilmədi. Amma onun iç dünyasında nələr var idi? Telman sevmirdi. Açıb bir uza versin. Kətdə o ev yer götürmüşdü. Biraz böyük götürmüşdü. Elə bil ki, onu tikib qutara bilmirdi. Bax, ağırlıq onda görürdüm. Hərdən deyirdim, ay Telman, qoymursan kömək eləmək. Heç olmasa bir iməciliyə çağır bizi, bir əlimizi daşa vuraq, daş götürək. Yox, yox, hamısı, sağ ol, sağ ol. Var ol, ilan, bunu deyirsən, sağ ol. Ustalar görür, hər şey yaxşıdır. Amma biləm yenə də, aktyorun köməyi hardandır? Hərdən görürdüm, özün tək hiss eləyir. Telmanın maddi durumu necə olmağını mən heç vaxt bilməmişəm. Yəni, Telman elə bir insan idi ki, o heç vaxt, yəni şəxsən mənim yanımda şikayətlənməyibdi. Telmanı, mən, həmişə biz yeni-yeni proyektlər eləmək istəyirdik ki, bir yerdə bir komediya tamaşası oynayaq ya komediya səhər. Hər zaman mənə söz verirdi o. Nahibə, bu yaxınlarda bir şey olacaq. Nahibə, bu yaxınlarda yaxşı, biz bomba kimdir, ağdacıyıq, belə olacaq, elə olacaq. Bu, Telman yoxa çıxırdı. Telman hardasan? Əşi, başım ona qarşıb buna. Nəyə qarşıb? Yəni, Telman, mən eşidən, mən bilən çox qohum canlıydı. Ya onu sərhətdə görərdin, ya kiminsə gedib işini xahiş eləyən görərdin. Çox qohum canlıydı, çox dost canlıydı. Yəni, ondan hamı neysə xahiş eləyirdi. Yəni, Telman çox hörmətli oğlanıydı. Telmanın o maddi vəziyyətinin durumu pis olması mən ancaq onun evinə gedəndə. Evini görəndə hiss elədim. Çünki Telman gözəl geyinməyi çox xoşlayırdı. Çox gözəl geyinirdi, çox zövqlü geyinirdi. İnsan bəzən öz-özünə etiraf eləyə bilmədiyi şeyləri biz bir-birimizə açıq danışırdı. Çünki düz başa düşürdük də bir-birimizi. Nə bilim, sadəcə ona deyərdim, nə bilim, deyərdim ki, biraz dincəl. Baxmırdı özünə. Heç dincəlmirdi. İnsan tamaşadan çıxırdı, buradan hansısa rayona çəkilişə gedirdi, oradan gəlirdi, toya gedirdi, buradan kiminsə işi üçün. Yəni, sadəcə mənim deyəcəyim biraz özvə bax, biraz dincəli Allah Taala başqa şəkildə deyir. O ömrüdə Akademik Milli Dram Teatrını həsr etmişdi. Teatrın təmirdən çıxmasını, yeni mövsümün açılmasını və tamaşalarda rollar oynamağı planlaşdırırdı, amma təbii ki, onun barzuları gerçəkləşmədi. Gözəl aktrisa Edith Piaf deyirdi ki, aktyor və publika görüşməli deyil. Pərdə enəndən sonra aktyor sanki seyirli çubuğun təsiri ilə aradan yox olmalıdır. Ancaq bu lüks bizim bir çox sənətkarlarımız kimi Telman Adıgözəlova da qismət olmamışdı. Xalq artisti olsa belə o sənələrdən daha çox toylarda görünürdü Masabəyi kimi. Onun çox sevdiyi, qüdrətli, möhtəşəm sənəti onun maddi ehtiyaclarını ödəməkdə çox zəif idi. Düz deyirsiniz, tamamilə. Var Telman Adıgözəlov tamadalıq eləyir. Telman Adıgözəlov artıq kamilləşmiş, özünü tutmuş aktyordur. Bu heç vaxt tamada olmur. Bu tamadanı yaxşı oynayır. Heç kəs istədiyindən gedib kimlərinsə qarşısında hansısa içib, özünüz bilirsiniz ki, toy aparmaq çox çətindir. Yəni, mən bir dəfə toyda, mən başıma gəlib toyda olmuşam, belə. Mən də ailə saxlayıram da. Gördüm, bir nəfər mənə məktub yazıb, yəqin Telmanın da elə məktublar yazıblar ki, biz sizi ancaq böyük səhnələrdə görmək istəyirik, siz böyük səhnələrə layiqsiniz. Yəqin o məktublardan da ona gedibdir. Sadəcə olub bu insan, onun iki dənə uşağı var, yəni aldığı maaş o necə yaşaya bilər ki? Ondan nə istifadə edildi? Onun heç 30 faiz istifadə olunmadı. Xarakterin aktyoru idi, xarakteri aktyoru idi. Hər cür obrazı, necə deyim, onun özündə məxsus elə rolları vardı ki, ondan başqa heç kimi görmürəm o rollarda. Hələ ekranda, efirdə nə yaxşı ki çəkiblər, nə yaxşı ki 10-15 dənə tamaşa varsa, onun bir 10-da 11-də Telman yaxşı rollarla yadda qalıb. Aktyorlar çox qəribə məxluqdur. Çox qəribə məxluqdur. O elin sevgisi, hətta maddi marağı da ortadan götürür. Bu demək deyir ki, aktyorlara bu lazım deyir. Ya bir aktyorumuz deyib, mən də təkrar edirəm ki, aktyora çoxlu pul lazımdır. Nəyə görə? Çünki heç olmaz xəstəliyində öz pulundan maliyyə oluna bilirsin. Mən
Zeynalovdan son müsahibə alan jurnalistlərdən biriyəm. Bir zamanlar Eldəniz Zeynalovla bağlı veriliş hazırlayarkən aldığım müsahibədə onu qınamışdım. Niyə o aktyorun vəsiyyət etməsinə baxmayaraq onun övladlarına maddi yardım etməmişdi deyə onu biraz çəkibirə salmışdım. Suallardan çıxış yolu axtaran aktyor özünü sındırmasa da özünə bəraət də qazandırmamışdı. Belə baxanda biz de kökümüzü sudan çıxardıq güclə. Bu dünyada ən deyim, qiymətli qoyub getdiyin övladlarıdır. Və onu mənə həval elədilər. O güvənci yerinə yetirə bildiniz? Hələ illər var. Ona əsəbləşdirən çox nüanslar olurdu. Hər işin arxasınca qaçmaq, bu çətin zamanda ailəsini dolandırmaq, üstəlik bir də oğlunun çox vəzifəli bir insanın övladı ilə etdiyi avtoqaza onun ürəyini artıq gücdən salmışdı. Bundan filan qədər, nə bilmən, pul istəmişdilər, ya cərmə istəmişdilər. Amma elə bir səbəb də yox idi. Başqası tərəfindən günaha görürdük və Teğman dedim, özü başda olmadan bağışlayır elə bir o tərəfi. O tərəf niyə belə sərt hərəkət eləyir, biraz bəlkə də vəzifədən istifadə olunur. Dedim ki, məhkəməli idisə, məhkəməyə gedib ağız açarıq və orada görə situasiyanı deyərik, vəziyyət belədir. Siz Allah əlinizdən gələn köməyi əsirgəməyin. Bircə buna gücümüz çatar. Qanun nə tələb edir odur və hadisədə danışıldı, budur, budur, budur. Ölüm onu çox tez yaxalamışdı. Xeyli planı, arzuları hələ reallaşmamışdı. Təmiri qutarırıq, amma heyf ki, Telmana qismət olmadı o yeni binamız. Oranı çox böyük arzularla gözləyirdi. Arzular çox idi. Mənə hamısını da demirdi. Ürəyində arzular olan məncə çox idi. Bir sənədli film çəkmək istəyirdi məncə. Azərbaycan haqqında. Bir adətənələr, Azərbaycan adətənələr haqqında. O sadəcə olaraq arzularla yaşayırdı. Amma ola bilsin bu arzularını həyata keçirə bilmirdi. Həmişə ama danışanda deyirdi ki, gözəl bir proyekt eləyək. Bizim deyirdi ki, bu günləri yumor, elə bil, komediya janrı Azərbaycanda artıq yox dərəcəsindədir. Yəni, bizim belə fikrimiz vardı ki, yəni xüsusilə estrada janrında. Yəni, gələcəkdə biz proyekt düzəldək, nəsə eləyək. Yəni, Azərbaycanda komediya janrı inkişaf eləsin, bütün komediya artistləri yığılsın. Yəni, bir qrup şəkilində nəsə hazırlayaq mı, bir teatr mı, estrada teatr mı yaradaq. Bak, belə bir arzularımız var idi hamımızın. Amma nəsə alınmırdı, bunun heç biri alınmırdı. Bilirsiniz, aktyor da nə istəyirsə o alınmayanda artıq bilirsiniz, sönür. Çox arzuladığı rolları, yəni bütün aktyorlar kimi oynaya bilmədi, o heç. Yaxşı, kino, məsələn, arzusu var idi, yaxşı bir rol. Arzusu var idi, məsələn, teatrda dərnəklər, məşğələlər keçirirsin. Çox uşaqların rəqs edə bilməməsi onu çox ağırdı. Ən gözəl rəqs edən aktyor idi o. İstənilən gəncdən çox yaxşı rəqs edir. Çox gözəl onun rəqsinin özü, rəqs eləməsinin özü bir tamaşa idi. Çox gözəl bacarırdı. Və təbii ki, bunlar siz yaradıcılıq baxımından, amma yarımçıq qalan ən ağırlı arzusu uşaqların toyun görməsi. Bilirsiniz necədir? Çox qəribə şeydir ki, Azərbaycanda o qədər gəncə toy eləyəsəl, amma təəssüf, təəssüf ki, əlbəttə, yəqin biz də yarım çox qoyduq, yəqin biz də Turalın, Aysel'in toyunu görmək istəyirdik. Ən ağırlısı odur. Ulaqdan toyunu görmədən vəfat etdi. Həmişə arzulayırdım o. Ən azından ona kirə istəyərdim. Həmişə kimsə atarılırdı. Olanda mən qayıdır ki, inşallah sənin üçün olsun ki, ata neynici sənin toyunda. Amma nədənsə onun dəfnindən yaman tələsdilər. Aktyor ilə səhərisi gün torpağa tapşırıldı. Onu çox tez dəfn elədilər. İlk növbədə aktyor teatrdan götürülməlidir. O günü öldü, o gündə, səhərsi gündə onu dəfn eləmək mənə gəlir düzgündür. Çünki onun pərəstişkarları var, pərəstişkarları var. Onunla vidalaşmaq istəyirlər. Başa düşsən, mən bilirəm ki, yəni üçüncü gün çox insanlar gəlmişdilər. Doloru dilləndirsə belə urvatdı olaydı. Bilirsiniz, ah bu insan canını, qanını qoyur. Bilirsiniz, bəlkə də tək bir sənətdir ki, rüşvətsiz xalqına xidmət eləyir bu sənət, aktyor sənəti. Yəni, o tamaşaçısının qarşısına çıxanda tamaşaçıdan aldığı bir dənə rüşvət onun alqışıdır.
Gözlətməyin də nə əhəmiyyəti var idi ki? Gözlətməyin elə bir əhəmiyyəti yox idi. Şişirdi ki, infarktdan sonra meyit şişir, yəni qan gələ bilərdi meyitdən. Onda görə ya da çoxlu buz yığalar üstünə, ya nəsə belə bir şey. Yəni, ona görə gözlətməyin belə bir mənası olmadığını gördük. Yəni, bastırmaq qərarını yəni. Niyə Fatmayı da? Fatmayı da... Çünki Fatmaya həm anası atası da orada bastırılmışdı. Azərbaycanın bütün iqtidarı, müxalifətli, deputatlar, prezident aparatından, nazirlər hamısı gəlmişdilər. Yəni, Telman sadəcə xalqın idi, ya görür, xalq hamı sevirmiş. Müraciət eləmədi biz. Nazirlik nümayəndəsi dedi ki, bu məsələ belə həll olunacaqdı. Necə həll olunacaq? Yəni, bu xiyabanda dəfn olunmayacaq da. Bu formada. Mən də şuna bir böyük etiraz bildirmədim. Dedim, bizim yerimiz var. Necə deyərlər? Harada olsa Azərbaycan torpağındadır. Bu elə bir böyük problem deyil bizim üçün. Yəni, buna mən çox böyük bir əhəmiyyət vermədim. Açığını sizə deyim. İni verirsiniz əhəmiyyət? Yenə də vermirəm. Yəqin mənim qardaşımdır və o xiyaban məsələsində ortada mənim qardaşım dünyasını dəyişibdir. O böyük bu hadisənin yanında mən onu böyük hadisə saymıram özüm üçün. Mən dedilər ki, orada yer yoxdur. Bir də yer yoxdur ona görə. Bilməyəm. Onda yəni olurdum soruşmaq lazım. Siz orada olduğunuz, gördünüz həyətdə birdən-birə eksprontum, yəni təşkil olunmamış bütün o kvartalda olan adamların birdən-birə əl çalması, yəni ümumi can xalqın elin məhəbbətini göstərir. Yəni mən açıq deyim, mən orada çox köyrəldim xüsusən. Yəni onlara heç kim demədi ki, birdən-birə özlərinin asılmadığı eksprontum, biz yəni tabutun yanındaydık, bir də gördüm, bütün həyat əl çalır. Yəni fəxr. Fəxr elədim ki, mənim dostumdur təbii, onun üçün bu alqışlar, amma həm də ki, öyrəldim, son alqışlar idi. Yəni, çox müqəddəs alqışlar idi onlar. Telman yatdığı torpağı qiymətləndirdi. Telman əlimizin üstündə əlbəttə istədiyimiz yerdə dəfn olunmalıdır, amma atasının, anasının yanı qismət oldu. O torpağı qiymətləndirdi. Çünki atasını, anasını yola salanda həmişə yanında olmuşuq. Çox kövrə atasını, anasını nə qədər sevirdim. 40 mərasimində ki, öz məhləmizdə yola verəcək. Məhləmizdə olacaq. İnsanlar oranı tanıyır. Necə yasaqlayırsınız Telman adı gözəlim? Mən başıma saçıma rəng qoymuram. Yəni, yas saxlayıram da ona. Saçıma rəng qoymuram, əlim gəlmir. Bax, sizin verilişə də bərbəzəksiz gəldim. Mənim aləmimdə 40-ı gözləyəcəm. İnsan həyatında 3 mühüm hadisə var. Doğulmaq, yaşamaq və ölmək. O, necə doğulduğunu hiss etmir, insan kimi yaşamaq unudur və zəflər içərisində ölür. Aktyor sənətinin də fərqi və üstünlüyü digər insanlardan məhz bundadır. O, tamaşaçıların gözü qarşısında yaşayır, yaşlanır və ölür. Bu mənada Telman Adıgözəlovu da bəxtə gətirən aktör hesab etmək olar. Mahmud, bizə kömək elə. Student sorar, hə? Hə, bəli. Nə deyirsiniz? Gedin Bakıya ya yox? Ya qubalıdır! Ya da adın alə, qazaqlı. Yaşam axılıdır. Ya da Naxçıvanlı. Oo! Bəlkə Lənkəranlıdır. Ya da balakənlidir, ya da ki gözü uyuyayım, şəkilidir. Yox, deyəsən Bakılıdır. Sən verdiyin o maaş var. Hı. O var ha. Hı. Anam, mənim cibim var. Hı. Mən o maaş var ha, onu mənim cibimə qoyum. Pazara gedə bilməhəm, muhtar varayım. Pazar o tutub yanır ha. Bilirsən pazar nədir? Muxtar var, bir də mənə o pulu cibindən çıxarsan bazarda. Ara muxtar var, cəmaat ölməkdən hamısı güləcək muxtar var. Kəsdirəm sənə! Sağ olun, gələn görüşlər edək. Bugün daha aramızda yoxdur Telman Adıgözəlov. Xalq artisti təntənəli adından uzaq. Sadə, sevimli, komik rollar ifaçısı olan bu aktyor. Amma onun geridə qoyduğu bir ailəsi qalır bizlərə. Övladlarının qızı bu ildə artıq bir neçə aydır
Bir ilə yaxın dişləyir. Diş həkimidir. İndi artıq bir aya yaxın da işləyir. Nazirlikdə poliklinikasında işləyir. Fövqəladə Hallar Nazirliyinin poliklinikasında işləyir. Oğlu da qələr işləmir. Əskəriyə gedib gəlibdir. Yoldaşı deməli tərbiyəçi müəllimədir. Deməli bağçada. Bəs indi o olmayandan sonra məsələ nə yerdə qalacaq? İnşallah ruzun verən Allahdır. Allah'a təvəkkül edib yaşayacaq. Yaxşı olar inşallah. Beləcə, qürub etdi bir zamanlar doğmuş, par-par yanan səhnəmizin ən gülər üzlü aktyoru. Narahat ruhu göylərə, cismi yerlərə, xatirəsi qəlblərə gömülən sadəcə aktyor Telman Adıgözəlov. Ruhun şad olsun.